Hiç bilirsen ne kadar arzulamıştım seni. Yuxumdan da doymurdum görmek için ben seni. Her yadıma düşende yetim tek boyum bükür. Hayallara dalırdım, hissedirdim ben seni. Cığırınla məktəbə gedib gəldiyim günlər, yamacında diz çöküb çiçək dərdiyim illər. Keşsə də səndən ayrı aylar, illər, fəsillər. 40 yaşımda uşağam, gəlmişəm görəm səni. Dil çox şey deyə bilər, ürək sussa nə fayda. Söz xətrinə danışmaq kimə vermiş ki fayda. Bil ki sənə tay yoxdur, yerdə, göydə, lap ayda. Qəbul et məni kəndim, ey könlümün məskəni. Düz deyirmiş dost tanış, 40'dan sonra severler. İlahi eşk duyanlar bizim eşki bilərlər. Məcnun neyli nağıldır, yaddaşlardan silərlər. Şəhidlər alqanı ilə daşa yazıbdı səni. Çox igidlər dərd etdi səndən uzaq olmağı. Ata, ana məzarın düşmənlərə qalmağı. Dərdim çoxdur, yazmaqla dolduraram varağı. Nakam köçən çox oldu, heyf görmədi səni. Zaur kimi sirdaşım nakam köçdü, görmədi. Adın onun dilindən heç bir zaman düşmədi. Çox ürəklər od tutdu, suyundan da içmədi. Qürbət ellər çarəsiz oldu qəbir məskəni. Yüz dastana söz yazaram sənə olan eşqimdən. Leyla adı heç düşdümü aşiqinin dilindən. İçində yaz saxlayır ayrı düşən elindən. Aşk boynuna bəh-bəh sıx, Namik kimi kimsəni. Geldik burada, maşınımız battı kaldı suda, çok çetindi hakikaten. Kəlbəcərə gəlib başlı belə gelmek çok çetin. Çayın içinde su donub, həmin qat yaranıb ve biraz şişib, sonra onun üst katı, üst katı el elə çayın içinde bir növ bir dərin göl kimi yaranır. O da donur qabaqlar ve maşın girə bilmir. Bax, qəti belə gündə qış vaxtı bura gəlmək olmaz. Yol düzəlməyən elə. Çıxabilmirik. Yolduq. Həqiqətən çətinmişim. Thank you.
yəqin ki, surqatı götürüblər. Bu qayaq yollar çünki qaları çoxdan orta çıxacaq qayalar. Oradı. Bura bəylikdir da elə. Ora. Həyala çatdıq. Çatıb deyək gəl bizi. Körək adam tapa bilirik. Gəl bizi dartsın çıxartsın. Türk kardeşlerimizden yardıma geldiler. Allah razı olsun. Abi teşekkür ederim. Allah razı olsun ya. Türk kardeşlerimiz köme geldi. Orada da kəndirin bir səsi var. Fay, kəndirin bir səsi ayağımın altındadır. Bir dənə bax ona. Evet. Namik. De onun bakın deyirəm. O da düzələcək, gedəcək. Ha, inşallah düzələr. Ha, inşallah. Geniş götürüm onu. Deməli gəldik bura. Bir dənə çay keçəndən sonra ikinci çayı keçmək istəyirdik. Çayda dayandı maşın. Mən qorxdum maşın. Yani böyrük de çönə bilər. Allah'tan çönmədi. Sağ olsun getdik oradan da
Türk kardeşlerine kömek istedik. Bize gelip kömek edebilirler. Oru işlik yakını bitirelim. Yerçok'un bu tarafına bak, bu tarafına. Senin. Ha, oraya. Yerçok'un sağına, sağ, sağ. Bu tarafa. Atmadım. Bizimkiler olsa gelmezdi. Türkler de diye geldi. Sağ olsunlar. Onun arkasında yer yok idi. Tamam işte gel. Sivet salar suyun içinde kaldı. Sivet saları temizlemeye lazım. Yakın gel. Gitmeyin lan. Gitmeyin sen. Ben gitmem ben. Ben kamera çekerim. Ben kamera çekerim. Sen git. Kömür lazım olsa gitmedik. Faik maşındadır. Namik, ala telefonunu yukarıdan çek. İyi gel. Ayak da çekmek dayandırır. Türk kardeşlerimiz yine geldi. Biz de buhar çıkır bedenimizden. Gözümüzü kurduruk. Buna bak, buhara bak. Kasım, o tahtan götürün abi, tahtan götürün. Bu da maşın batıp kalıp orada. Şimdi kardeşler kömür eriyecek, çıkak. Buzu temizlemiş. Mümkün değil bırak geçmek. Mümkün değil.